Hər kəsə salam. Kanalıma xoş gəlmisiniz. Bugün sizə yumşaq, çox dadlı qarışqa keksinin reseptini paylaşıram. Bizə lazım olan ərzaqlar: 150 qram otaq temperaturunda yumşalmış kərə yağı, 150 qram şəkər tozu, 1 paçka vanil, 2 ədəd yumurta əlavə edib mikserlə təxmini 5 dəqiqə qarışdırıram. Bir stəkandan 1 barmaq əksik süd əlavə edib qarışdırıram. $200 qram un, bir paçka qabartma tozu əlavə edib ələyirəm. Un həll olana qədər mikserlə qarışdırıram. Ən sonda yarım stəkan şokolad parçaları əlavə edib spatula ilə qarışdırıram. Qeyd edim ki, stəkan ölçüsü 200 ml-dir. 25 sm ölçüdə baton qəlibin hər yerini kərə yağı ilə yaxşı yağlayıram. Hər yerini unlayıram. Keks xəmirini qəlbə tökürəm. Üzərini hamarlayıram. Öncədən isidilmiş 180 dərəcə sobada 40 dəqiqə bişirirəm. Üzəri üçün istəyə bağlı 100 qram bermari üsulla əritdiyim südlü şokolad və 10 qram ağ şokolad istifadə edirəm. Diqqət etməli olduğunuz əsas hissə keksin tam soyumasını gözləməyinizdir. Keks soyuduqdan sonra kəssəz daha yaxşı olar. Hazırlanması çox asan, yumşaq və olduqca dadlı keksimiz hazırdır. Hazırlayan hər kəsə indidən nuş olsun. Videonu bəyəndinizsə, bəyən düyməsinə basmağı və kanalıma abunə olmağı unutmayın. Gələcək videolarda və yeni reseptlərlə görüşənədək sağlıqla qalın.